Dəniz səviyyəsindən 680 metr yüksəkliyə yerləşən Şabranın Dağbilici kəndi rayonun ən qədim yaşayış məntəqələrindən biri hesab olunur. Kəndin müxtəlif məhəllələrində qəbir daşlarına rast gəlinir. Yerli sakinlər həmin yerləri şəhid daşları adlandırır. Onların sözlərinə görə qədim dövrlərdə kənddəki ailələr ölülərini öz evlərinin yaxınlığında basdırsa da sonradan bu adət unudulub. Dağbilicinin qəbristanlığında sandıq formalı qəbir daşlarına da rast gəlmək mümkündür ki, bu da tarixi yerin qədimliyindən xəbər verir. Bu qəbristanlıqda çoxlu daş kitabələr var. Ancaq o daş kitablarının araşdırılmasında, onun tarixinin öyrənməsində ehtiyac var. Mümkünsə, əgər bizim tarixçilərimiz o işlə məşğul olan yoldaşlarımız yaxşı olardı ki, gəlsinlər, bir çəkiliş aparsınlar, maraqlansınlar, görsünlər ki, bir hansı tarixə gedib çıxır. Yerli sakinlərin sözlərinə görə kənddəki qədim qəbristanlıqda arxeoloji qazıntılar aparılmayıb. Məzar daşlarının üzərindəki sözlər qədim ərəb əlifbası ilə yazılıb. Buna görə də sakinlər daşlarda yazılanlardan xəbərsizdirlər. Bu kəndin tarixi qədimdir və dəqiq tarixi də öyrənilməyib. Onda ki, tarixçilərimiz onu öyrənməyə başlayacaq, onda gec ola bilər. Çünki başqaları da bunu öz adına çıxıblar. Şabran rayon Mədəniyyət və Turizm Şöbəsindən bildirilib ki, Dağbilici kəndindəki qədim qəbristanlıq onlar tərəfindən aşkarlanaraq qeydiyyata götürülüb. Yaxın vaxtlarda tarixi abidənin fotoşəkilləri aidiyyatı orqanlara göndəriləcək. Bundan sonra ərazidə arxeoloqların və tarixçilərin müvafiq işlər görməsi mümkün olacaq. Elnur Abdurrahmanlı, Məhərrəm Bağırov, Şabran.